mən xüsusi olaraq vurğulamaq istəyirəm ki, qeyd etdiyim əlilliyi olan şəxslərin hüquqları haqqında konvensiyaya müvafiq olaraq biz dövrə hesabatlarımızı da hazırlayaraq təqdim edirik və Azərbaycan artıq üçüncü dövrə hesabatını da hazırlayıb təqdim edibdir adiyyatı üzrə. Və mən düşünürəm ki, bu hesabatın hazırlanmasında bizə dəstək olan qeyri-hökumət təşkilatlarına mən bir daha təşəkkür etməliyəm. Çünki geniş məlumat bazasının formalaşdırılmasında məhz bizim qeyri-hökumət təşkilatlarımızın dəstəyi oldu.